Assalamu alaikum. Ben Bekcan Omahri Abdullayevna. 2003 yıl Xiva şəhərində doğulğanam. Datanı ma dostlarım təklif etdi. Dostlarım arkayla işitib geldim. Hazırdan mən okuyatken yönəliş, ofis dəsturları. Okuştan əsas gibi maksadım, üniversitede işleyecek mən. Dərslər arasında bizə Word dəsturlarını okub bürgənlik, hazırda Excel'ə geldik. Güruhum zor yaktı, çıkış gettik, okutucumam özümə yaktı. Datağa gəməsim nəldim, umam, kompüteri açmam, görməgəm mən. Keyin kızıkıp gelip şu hemen nərsəni şöyle öyrəndim. Boş vaxtımda resim çizmiş, kitab oxuşu bəyə şoğulmanamak. Gələcəkdə öz oranımı tapmaq için mən jurnalist olmaq için mən. Jurnalist için kompüter elbəttə gerek. Çünkü bundan dokument işlere bile işləyimiz. Gəməsin nəldim, umam işlərsə bilməsədim, hazır bilənəm.